Bir neçə hərbçinin, yüksək rütbəli hərbçinin Müdafiə Nazirliyi və digər güc orqanları ilə bağlı açıq çıxışlar etməyə başlayıb və korrupsiya öz başlanlığı ilə bağlı açıq fikirlər səslənir. Müdafiə Nazirliyi də buna münasibət bildirməyib. Sizcə ordumuzdakı bu öz başlanlıq deyə, korrupsiya mı deyə, bu nə ilə bağlıdır? Bu, yəni, müharibə aparan bir ölkənin bir ordusundan söhbət gedir. Əmdar bəy, mən bir şey deyim. Qeyri-səmmi olar ki, mən kamera qarşısında deyim ki, Azərbaycan ordusunda rüşvətxorluq və ya korrupsiya yoxdur. Ordu cəmiyyətin bir hissəsidir. Yəni, əgər ölkə prezidenti Ali Başkomandan deyirsə ki, rüşvətxorluq və korrupsiya halları bir dəfəli yığışdırılmalıdır. Bu cəmiyyətdə var ki, bu günləri mən mülki şəxsəm, bugün əmr alıram, artıq forma geyinirəm, sıraya düzülənirəm. Mənim hansı xarakterdə, hansı savada malik olmağımı bir neçə saatdan sonra, yəni o forma belə deyir, dəyişmir. Hətta mən bəzən elə deyirəm ki, bizim elə generallarımız var ki, bəzən onlar, belə deyir, özlərinin bəzi hərəkətləri ilə anlaşılmayan bir, belə deyir, münasibət sərgiləyirlər. Anlaşılmayan yəni o mənada ki, adətən biz öyrəşmişik ki, general, yəni yetkin, hər tərəfli, hazırlıqlı bir şəxs. Yəni bu, bilirsiniz, səsləndirilən faktlar hüquq mühafizə orqanlarının bilavasitə borcudur, Elmidar bəy. Yəni, Respublikanın hərbi prokurorluğu var, Respublikanın baş prokurorluğu var. Mən açıq demək istəyirəm ki, mənim şəxsən son vaxtla hərbi prokurorluğun fəaliyyəti ilə bağlı, belə deyim də, o qədər də müsbət fikirlərim yoxdur. Nəyə görə? Hər bir müraciət, vətəndaşların müraciətinə baxılması haqqında Azərbaycan Respublikasının qanunu var. O qanuna əsasən, yəni 10 gün müddətində, ya 2 həftə müddətində araşdırma, əgər aparmaq tələb olunmursa, vətəndaşa onun müraciətinə cavab verilməlidir. Mən indi ombudsman məsələsində də toxunacam, elə yeri gəlmişkən fürsətdən istifadə edib. Nəyə görə demək istəyirəm? Yəni, artıq yeni ombudsman var, Səbinə xanım Əliyeva. Deməli, bu müraciət, əgər əlavə araşdırma tələb olunursa, 30 gün müddətində vətəndaşa cavab verilməlidir. Siz deyirsiniz ki, yüksək rütbəli zabitlər müraciət edib. Əvvəla, hərbidə qaydalar var. Yəni, qaydalar əsasında komanda üzrə təqrir, raport verilir və raportlara gözləmək lazımdır ki, müəyyən müddət cavab verilsin. Ondan sonra, əgər sənin razı salmasın, sənin vətəndaş kimi hüququn var, digər instansiyalara da müraciət edəsin. Həmin o zabitlər, yəni o məsələləri ictimailəşdirəndə mən sadəcə olaraq bir Facebook səhifəsi üzərində bir status yazdım və orada xüsusi olaraq bir fikir qeyd elədim ki, hüquq mühafizə orqanları üzünüz ağ olsun, dırnaqda yazdım, üzünüz ağ olsun. Yəni, siz əgər vaxtında üzərinizdə düşən işi görsəydiniz, heç bəlkə bu günləri vətəndaş yəni bu şəkildə yəni açıqlamazdı. Mən bu statusu yazandan sonra orada müxtəlif müzakirələr başladı. Siz vaxtında Səfər Əbiyevi də tənqid edirdiniz, Məhməd Rəfi Məhmədovu da tənqid edirdiniz. Mən inkar etmirəm. Amma mənim tənqid etdiyim dövr, Elmidar bəy, 90-cı illərə əhatə edir. Onda sosial şəbəkələr yox idi. İnternet belə inkişaf etməmişdi. Yalnız 3-4 mətbuat orqanları vardı ki, onlar da yəni düşmən tərəfindən o qədər də izləmək imkanları yox idi. Bugün isə 21-ci əsrdə, mobil texnologiyalar əsrində sosial şəbəkələri gecə-gündüz düşmən də izləyir. Azərbaycanı istəyən və istəməyən qüvvələr də izləyir. Və yüksək rütbəli zabit bunu belə deyək də, sərbi və dövlət sirri gözləmədən bunu əgər açıqlayırsa, biz ona deyirik bir qardaş kimi, dost kimi, bir yoldaş kimi, Azərbaycan ordusunun təəssübünü çəkən yoldaş kimi ki, bunun da qaydası var, bunun da yolu var. Əgər bu bunu qəbul eləmirsə, bizə deyir, az qala məni satqın çıxarsınlar, az qala mənə müdafiə nazirliyi. Siz adı ilə deyəcəm sizə, Tural Tağızadə adında bir, belə deyək də, üzr istəyirəm tamaşaçılardan, giydirmə linklə Nihat Tağızadə, Amar Məmmədov, Azərbaycan ordusunda rüşvətxorluğa və korrupsiyaya yol verdiyinə görə ordudan təxris olunmuş Aslan Hüseynov adlı, yəni Müdafiə Nazirinin zabiti olun. Bu şəxslər kampaniya təşkil ediblər ordunun təəssübünü çəkən insanları susturmaq üçün. Ay, onlar düz deyir. Onlar nəyə əsasən? Bilirsiniz, insanı cinayətkar adlandırmaq üçün əlində rəsmi məhkəmə qərarı olmalıdır. Yəni, qanunu qüvvəyə minmiş, fikrimi qoy, yekunlaşdırım. Yəni, qanunu qüvvəyə minməmiş, belə deyək, əgər
hansısa bir hökm və yaxud da ki, qərar yoxdursa, necə insana cinayətkar demək olar? Biz deyirik, hüquqi dövlət qururuq, biz deyirik, hüquqi dövlətdə yaşayırıq. Hüquqi dövlətdə belə şeylərə yol vermək olmaz, Elmdar bəy. Üzər bəy, siz də hərbçi jurnalistiniz. 2014-cü ildə məlum qərarla Müdafiə Nazirliyindən yazı yazmaq qadağan oldu Azərbaycan mediasına. Bundan sonra vəziyyət nəyə dəyişdi ki, siz dediniz həmən istiqamətdə? O, mən biləni, orada da vəziyyət daha da pisləşib, korrupsiya, rüşvət olu, o maxillər məsələsi çıxdı, o sosial şəbəkələrdə yayıldı. Mən sizə bir şey deyim. Yəni, Səfər əbinin dövrü ilə müqayisədə daha pisləşib məncə. Mən sizə bir şey deyim ki, mən mərhum Prezident Ali Başkomandan Heydər Əliyevin dönəmində Müdafiə Naziri Məhməd Rəfi Məmmədovun fəaliyyəti ilə bağlı bilavasitə bütün silahlı qüvvələrin komanda şəxsiyyəti qarşısında Ali Başkomandana məruzə elədim və çatışmayan nöqsanları məruzə elədim. Yəni, bunu yazılı da eləmişdim. Yəni, bilavasitə bütün şəxsi heyət qarşısında bunu elədim. Beyləqanın icra hakimiyyətinin binasında mən o vaxt. Ondan sonra, yəni, Müdafiə Naziri Səfər Əbiyevin dönəmində də mənim kifayət qədər tənqidi çıxışlarım vardı. Mən yenə də deyirəm ki, bunlar hamısı 90-cı illərin axırı, 2000-ci illərin əvvəllərinə təsadüf eləyən bir dönəmdir. 2019, bir neçə gündən sonra 2020-ci ildir gəlir. Görün, neçə onilliklər keçib, neçə müddət keçib. Xeyli dəyişikliklər var, xeyli işlər görülüb. Bütün, bilirsiniz necədir? Generallar gəldi, gedərdi. Azərbaycan ordusu, Azərbaycan dövləti, biz dövləti və dövlətçiliyi düşünərək bu mövqədən çıxış eləməliyik. Mənim yenə də deyirəm ki, kimisə mən ictimai nəzarətin olmasının ən birinci tərəfdarlarından biriyəm. Mənə hansısa ordunun dostları və yaxud da biz onu zarafata deyirik, ordunun postları bir belə ancaq grant layihələri işləməklə məşğul olan təşkilatlar lazım deyil. Bilirsiniz, heç vaxt, bilirsiniz, o səni çox tərifləyən, səni belə deyirdi, boğazdan yuxarı. Baxın, mən bəlkə də ola bilsin tamaşaçılarda bir qədər belə sumbur effekt yaratdı bizim bu danışığımız. Prezidentin İctimai Siyasi Şöbəsinin müdürü Əli Həsənov vəzifəsindən çıxarıldı. Vəzifəsindən çıxarılan günün səhərisi ona ən çox, belə dedi, özünün loyallığı, belə dedi, yaxınlığı olan qəzet və saytlar və jurnalistlar onu birinci başladılar tənqid eləməyə və belə aşağılamağa. Halbuki nə onun o dönəmində, nə də indi mən bir kəlmə, yəni hərçən ki, mən sizə deyim ki, ən çox tənqid eləmək hüquqına malik şəxslərdən biri mənəm. Siz 2014-ü dediniz. 2014-cü ildə, bəli, Müdafiə Nazirliyi o dönəmdə mən özüm, yəni o vəziyyətlə üzləşən şəxs kimi, Prezidentin hərbi məsələlər üzrə sabiq deməli, köməkçisi, general-leytenant Vahid Əliyev həmin o arayışı hazırlamışdı. Prezident administrasiyasının sabiq rəhbəri Ramiz Mehdiyevə təqdim eləmişdi və avqust ayının 31-də mən və bir neçə şəxs, o cümlədən kanallar, az qalmış Azərbaycan Silahlı Qüvvələrinin düşməni obrazında təqdim olunmuşdur. Sonra da mənim sosial şəbəkə üzərində açıq müraciətim və ölkə başçısının, İlham Əliyevin şəxsin bu məsələyə birbaşa müdaxiləsi o imkanı mənə verdi ki, mən bugünləri azadlıqdayım. Ona görə ki, bilirsiniz, yanlış məlumat və belə deyək də, qərəzli münasibət tamam fərqli idi. Təsəvvür edin ki, Məhməd Rəfi Məmmədovun vaxtında, Səfər Əbiyevin vaxtında mənim tənqidi fikirlərimi arayış formasında hazırlayıb, 2014-cü ildə sizin dediyiniz o həmin o məlum müşavirədə, hansı ki Ramiz Mehdiyevin iştirakı ilə çox böyük bir müşavirə keçirildi və sənəd qəbul olundu. Amma baxın, görün, yəni o sənədin icrası necə həyata keçirildi? İncimək lazım deyil. Bilirsiniz, biz müharibə vəziyyətində, Elmdar bəy. Yaxşı, pis, bu günləri yenə də deyirəm ki, mən yaxşı, pis o mənada demək istəyirəm ki, biri yaxşı tərəfdən baxa bilər, biri pis tərəfdən baxa bilər. Ordumuz bu günləri, yəni tamam fərqli bir durumdadır. Yəni bu günləri, bəzən deyirik, niyə biz Rusiyadan texnika alırıq, silah sursat alırıq? Yəqin ehtiyac var ki, alınır. Niyə alınır? Hansı məqsədlər üçün alır? Sözsüz ki, yəni buna bilavasitə cavabdeh şəxslər aydınlıq gətirsə. Bilirsiniz, mətbuatdan çəkinmək lazım deyil, ictimaiyyətdən çəkinmək lazım deyil. Bunu biz ermənilər kimi oğru yollarla almamışıq, gizli yollarla almamışıq. Rəsmi şəkildə almışıq, şükürlər olsun ki, təlimlərdə də biz onu nümayiş etdiririk. Bunun nədən çəkinmək lazım? Bilirsiniz, biraz inətliyi var, bilirsiniz, biraz deməzdim, tənbəlliyi var. Biraz çevik, operativ olmaq lazımdır. Təsəvvür eləyin ki, hadisə baş verir,
Axşam Ermənistan Müdafiə Nazirliyinin mətbuat xidmətinin rəhbəri Artur Havanesyan sosial şəbəkə üzərində artıq hansısa bir münasibət bildirir. Bəzən bizim dostlarımız, təkcə bu Müdafiə Nazirliyindən getmirik, digər güc strukturlarından da, yəni hansısa bir rəisin və yaxud da rəislərin mövqeyini gözləyir, biz vaxt itiririk. İndiki, bilirsiniz, zamanda Azərbaycan atalar sözü var. Deyir ki, güllə yarası sağalır, söz yarası sağalmır. İnformasiyanı birinci kim cəmiyyətə, üzr istəyirəm, çatdırırsa, deməli, informasiyanın yiyəsi də, vəziyyətin sahibi də odur. Bu günlə informasiya müharibəsində, mən demirəm, biz uduzuruq, biz daha çevik olmalıyıq. İnanın ki, dövlət büdcəsindən kifayət qədər vəsait ayrılır. Kütləvi informasiya vasitələrinə dövlət dəstəyi xətti ilə, digər xətlərlə, siz o qədər pullar, maliyyə vəsaitləri bəlkə də, belə deyək, təyinatı üzrə getmir. İnanın ki, mən sizə deyim ki, bizdə saytlar var, bizdə qəzetlər var, bizdə jurnalistlər var. Mən indi adını çəkmək istəmirəm. Bir, belə deyək də, uğursuz adam gedib bizi dünya qarşısında, yəni o söhbətin kimdən getdiyini təxmin edirsiniz. Yəni, hörmətli tamaşaçılar da bilir. Amma bizim kifayət qədər hazırlıqlı, ingilis dilində sərrast və sərbəst danışan, dünya görüşü kifayət qədər inkişaf etmiş jurnalistlərimiz, bizim blogerlərimiz var, bizim ictimai fəallarımız var. İndi 2019 başa çatır, 2020-ci ildə yeni Milli Məclis formalaşacaq. Mən çox istərdim ki, yeni Milli Məclisdə daha gənc, daha cavan kadrlar olsun. Baxaq qonşu Gürcüstana, baxaq bizdə dost olan Ukraynaya. Yeri gəlmişəm, bir neçə saatdan sonra, bir neçə gündən sonra Ukraynanın cavan prezidenti Azərbaycana rəsmi səfərə gəlir. Bizim üçün bunun özü də bir önəmli faktordur ki, Cənubi Qafqaz Respublikalarından ən çox önəm verdikləri yəni Azərbaycandır. Aprel döyüşlərindən sonra Azərbaycan ordusunda milli ruhlu zabitlərə, qazarlı zabitlərə qarşı bir münasibət dəyişib və peşəkar zabitlərin ordudan uzaqlaşdırılmasına start verilib. Əsasən də Hərbi Akademiya 97 və 98-ci il buraxılışı olan zabitlər. Nə söhbət gedir? Bu nə ilə bağlı ola bilər? Valla, mən... Əsasən ordunun əsas nüvvəsi onları edir, bunu dedi. Mən, belə deyim, incəlikləri bilməsəm də, belə götürək də, 2016-cı ilin Müdafiə Naziri yerində, Baş Qərargah Rəisi yerində, belə deyək də, siyasi işlər üzrə yerində, Şəxsiyyət Baş İdarəsi, yəni General Kərim Vəliyev yerində, bütün hamısı, korpus komandirləri hamısı yerində, bir neçə briqada komandiri dəyişib. Amma qonşu tərəfə baxaq, yəni bədnamlara baxaq. Müdafiə naziri yox, baş qərargah rəisi yox. Tamam dəyişib. İndi siz deyirsiniz ki, 2016-cı ilin o məlum hadisələrindən sonra milli ruhlu, mən, yəni familiya desəyiz, mənim üçün asan olar. Mən sənə deyim ki, mən Məmmədov, Məmməd, Məmmədoğlunu çıxardıblar. Ona görə ki, bu biraz milli ruhlu. Milli ruhlu nəyə? Ümumiyyətlə, mən, yəni, hamısı Azərbaycanlıdır. Bizdə bir dənə digər millətdən olan hərbisi komandiri yoxdur. Aydındır. Yəqin ki, mən belə başa düşdüm, bu Fetozad məsələsi, yəni, gör, bu Türkiyə təhsilidir, Türkiyə Akademiyasında. Mən sizə bir şey deyim ki, bu məsələdə, indi bu mənim subyektiv fikrimdir. Mən demirəm ki, mənim dediklərim elə həqiqət, 100% həqiqətdir. Sadəcə olaraq bir Azərbaycanda doğulmuş, Azərbaycanda boya başa çatmış, Ukraynada təhsil almış, müxtəlif ölkələrdə kurslar keçmiş bir insan kimi deyə bilərəm ki, valla bizim, belə deyim də, demirəm hər şey idealdır. Demirəm ki, hər şey yüksək səviyyədədir. Bunu deyən insan, bilirsiniz necə dedi, o ayı günəşi danmaq kimi bir şeydir. Heç onu demək də mümkündür. Sözsüz ki, yəni, o, qayıdıram sizə o qəhrəman mənsimzadə məsələsində. Bu insan bu günlər sinəsinə döyür, deyir ki, mən Türkiyədə təhsil almışam, mənim akademik təhsilim var, mən döyüş bölgəsində 20 il xidmət eləmişəm. Bunu sizə, mülki vətəndaşlara bu deyə bilər. Döyüş bölgəsi, bilirsiniz necədir, var... Birləşmənin qərargahı, yəni korpusun qərargahı və ondan 20-40 kilometr arxada olan ön xətt. Mən o ön xəttdə xidmət keçmiş bir adam kimi deyə bilərəm ki, onun dedikləri, bilirsiniz necədir, həqiqətdən çox-çox uzaqdır. Nə mənada deyirəm, yəni özünün xidməti ilə bağlı deyirəm. Yenə deyirəm ki, fürsət yaratmışsınız, mən bu fürsətə görə sizə təşəkkür edirəm. Qoy tamaşaçılarda aydınlıq yaransın deyə bu məsələni mən xırdalamaq istəyirəm. Bu insanın peşəsi kimyaçıdır. Yəni, hərbi ximik deyirlər də, kimyaçıdır. Azərbaycan Silahlı Qüvvələrində 94-cü ildən bu yana briqada, tabor səviyyəsində kimyaçı vəzifəsi yoxdur.
Bu yalnız korpuslarda var. Yəni o da ona görə nəzərdə tutulub ki, sabah düşmən tərəfi hər hansı bir kimyəvi maddələrdən, silahlardan istifadə edəcəksə mütəxəssis olsun. Sözsüz ki, bunun korpus daxilində özünün yəni görə biləcəyi, görməli işlər var. Həm də ki, bilirsiniz necədir? İndi mən də deyə bilərəm ki, mən 2001-ci ildə Ermənistana xüsusi tapşırıqla Azərbaycan jurnalistləri tərkibində getmiş bir şəxsəm. Mən də indi sinəvə döyə bilərəm ki, belə elədim, elə elədim. Bilirsiniz necədir? Gəlin, ədalətli olmaq lazımdır. Əgər insan polkovnik rütbəsinə gəlib çatıbsa, burada söhbət qəhrəman Mənsimzadədən gedmir. Yəni, mən sadəcə yeri gəlmişkən, mən onu bir misal kimi çəkirəm. Bizdə çoxludur zabitlər, milli ruhlu kadrlar. Biz bu günləri, valla mən sizə deyim ki, haqqında ən çox danışılan Hikmət Həsənov, general-mayor, Bərdə Hərbi Birləşməsinin komandiri. İnanın ki, bu yaxınlarda biz həmin birləşmədə Azərbaycan ictimaiyyətində tanınmış jurnalist, blogerlər, ictimaiyyət nümayəndələri, müharibə veteranları getdik. Bu insan yüksək ingilis dili, yüksək dini savada malik, yüksək etikaya, təsəvvür edin Türkiyədə, Çin Xalq Respublikasında, Azərbaycanda, bir sıra ölkələrdə Azərbaycanı təmsil etmiş generaldır. Mən sizə açıq deyirəm ki, İndi mənim ondan, bilirsiniz necədir, o həm məndən yaşda bir 10 yaşlarla kiçik idi. İkincisi də ki, bu son vaxtlar bir neçə şəxsin adı hallandırılır. Həmin o bu xain məsələsində, tərtər istiqamətində o generalın da adını hallandırdılar. Biz o sualı da ona verdik. O suala da bu insan, general, birləşmə komandiri çox səmimi şəkildə cavab verdi. Onun mən təsəvvümünə gətirə bilmirəm ki, yəni generalın tabeliyində 10 minlərlə əsgər var. Bunun xüsusi təyinatlısı var, bunun zabitləri var. General əlin hansısa bir əskərə, zabitə bulaşdırsın. Fikrim çatır sizə. Əvvəla yenə deyirəm ki, onun qorunması var, onun rabitəsi var, onun nə bilin sürücüsü var. Mən təsəvvümünə gətirə bilmirəm ki, general kimisə vurub, gəlib burada qışqırırlar ki, general orada şəxsən işgəncələrdə iştirak edir. Adamın Allahı olaraq. Generalın yenə də deyirəm ki, özünüz bilirsiniz, açıq qapı günlərində bizim xüsusi təyinatlılar bütün hərbi hissələrdə, bütün birləşmələrdə, baxın görün, maşallah bizim Azərbaycan oğulları 2 metr boyunda o şkaf deyirik də. Onlar nələr eləyirlər? Mən əsas problemlə bağlı, əsas müzakirə mövzusu Nəcməddin Sadıqov. Adamın pensiya yaşı da çatıb, adam ordudan uzaqlaşdırılmadı. Nəcməddin Sadıqov bu qədər önəmli deyil mi Azərbaycan ordusu üçün? Mən hesab eləyirəm ki, əgər ölkə başçısı Ali Başkomandan, yəni bu günləri hesab eləyir ki, orduda onun qalması vacibdir. Çünki ölkənin təhlükəsizliyi müdafiəsinə cavabdeh şəxs, birinci şəxs Ali Başkomandandır. Əgər o hesab eləyir ki, o adam orada lazımdır, deməli lazımdır. Sizin mənim deməyimizlə nə isə dəyişir. Çox tənqidlər var, cəmiyyətdə. Bilirsiniz nədir? Mən sizə bir şey deyim. Bəli, uzun müddətdir, yəni o vəzifədədir. Amma mən sizə deyim ki, bu günlər Azərbaycan Silahlı Qüvvələri, bilirəm ki, bu çıxışımdan sonra da deyəcəklər ki, bu nədən Nəcməddin Sadıqovun tərəfini tutur. Mən sizə açığını deyim ki, bu günləri onun kimi Azərbaycan Silahlı Qüvvələrində uzun ömürlü təcrübə, yəni Dağlı Qarabağda o münaqişə başlanan gün, mən onun mayor rütbəsində gəlib Müdafiə Nazirliyinə daxil olan gündən tanıyıram. Mən həmin vaxt Azərbaycan Müdafiə Nazirliyində Azərbaycan Ordusu Qəzetinin baş redaktoru idim. O gəlib təyinatını aldı və mənim yanımda kitabxanada polkovnik leytinant rütbəsini taxıb, özü şəxsən taxıb və həmin gecə də Tərtər istiqamətinə, Ağdərə istiqamətinə yola düşdü və briqadanın akademiyadan gəlmişdi. Briqadanı qəbul elədi. Mən sizə deyim ki, bu günləri Azərbaycan ordusunun fəxr edəcəyi bir neçə generallar varsa, təcrübəli deyirəm, mən təcrübəli deyirəm mən. Nəcməddin Sadıqov, Rövşən Əkbərov, Hikmət Həsənov, Mayıs Bərxudarov, Zahid Hüseynov, adını çəkmədiyim onlarla generallarımız, yəni arxada da olanlar var. Mən bunları şəxsən tanıdığıma görə. Siz deyə bilərsiniz, niyə mən Zakir Həsənovun adını çəkmirəm? Zakir müəllim 2013-cü ildən, yəni Müdafiə Naziri təyin olunub. Həmin müddətdən də sonra indi onun fəaliyyəti göz qabağındadır, təlimləridir, quruculuq, yaradıcılıq işləridir. Digər məsələləri mən toxuna bilmərəm, ona görə ki, mən ondan... Söhbət düşmüş, yəni, Səfər Əbiyevin vaxtında belə deyir ki, Rusiya yönümlü zabitlərin sıxışdırıldığı, biraz ordu kənarda saxlandığı deyilirdi. Üzün müddət hərbi sahəni tənqid eləmişsiniz, tənqid eləmiş insan olmuşsunuz. Siz də Azərbaycan ordusunun rəhbərliyi, komandanlığı müharibə vəziyyətinə hazırdırmı? Bu komandanlığı biz müharibə eləyə bilərikmi? Tam səmimi istəyirəm cavab verir. Tam səmimi cavab verirəm mən sizə. Desəm ki, yox, mən onu əsaslandırmalıyım.
Deyirəm, hə, nəyə görə əsaslandırırıq? Əvvəla, əmri komandanlar, komandirlər verirlər, böyük komandirlər verirlər. Əmri yerinə yetirənlər yerlərdə, briqada komandirləri, tabor komandirləri, bu günlər bizim, valla uşaqlar hazırdırlar. İnanın ki, uşaqlar hazırdır, deməli, məsələn, müdafiə nazir rəhbərliyi hazırdır mı bu döyüşlərdə? Başa düşmürəm. Aprel döyüşlərində... Mən, yer gəlmişəm, siz bilirsiniz, verilişdən əvvəl sizə bir məsələ danışdım və dünən də mən bunu Ukrayna Silahlı Qüvvələrinin yaranmasının 28-ci il dönümündə bütün Azərbaycanda akreditə olunmuş hərbi ataşələr və səfirlər qarşısında bildirdim ki, 2016-cı ildə Azərbaycan ordusu geniş miqyaslı hərbi əməliyyatlarda iştirak etməyib, mənim əzizlərim. Mən bunu dəfələrlə demişəm. O sadəcə olaraq, biz bunu həmişə də elə də qəbul eləmişik və tarixi, ümumiyyətlə, rəsmi sənədlərdə də elə gedir ki, biz düşmənin təxribatının qarşısını almaq məqsədi ilə cüzi miqdarda xüsusi təyinatlar və bizim bəzi hərbi birləşmələrin müəyyən hərbi hissələrini o əməliyyatlara cəlb elədik. Orada, belə deyək də, geniş miqyaslı təyyarələr, helikopterlər, yəni vertolyotlar, artilleriya, nə bilim, indi mən bunları sayıram. Bizi izləyən, onlayn rejimdə izləyən ya bizi söyür, ona görə ki, o vəziyyətin incəliklərini bilmir, ya da ki, həqiqətən də başa düşür ki, doğrudan da ordunun qarşısında tapşırıq qoyulsaydı ki, onlar Füzulini götürsünlər, Cəbrayılı götürsünlər və yaxud da ki, Zəngilanı və digər Qubadlı, digər əraziləri götürsünlər. Götürməsəydilər, biz onda sizlə deyə bilərdik ki, niyə Mayıs Bərxudarı və yaxud da Hikmət Həsanı və yaxud da ki, Xəqani Cəbrayılı və digərləri, o cümlədən burdan hazır vəziyyətdə olmuş, yəni hərbi hissələr niyə verilən tapşırığı yerinə yetirmir? Axı bizim əskərlərimiz sadəcə olaraq düşməni cəzalandırmaq, o belə deyək də, əməliyyatı həyata keçirdilər, itkilərimiz oldu, hamımız ağrıdır. Orada bilirsiniz, bizim cəngəvar oğullarımız getdi, hazırlıqlı zabitlərimiz getdi. Mən onu hər zaman deyirəm ki, olmamalıydı, amma bu müharibədir, müharibədə. Bilirsiniz, iki nəfər küçədə danışır, biz xəbərlərdə oxuyuruq ki, biri obursunu vurub bıçağına, ya öldürür, ya yaralıyır. Hazırlı zabit demişsin, bu aprel döyüşlərində şəhid olan Raqif Orucova qarşı münasibət heç bir mənalı deyil. İndi mən sizə deyim, mən sizə təşəkkür edirəm, siz bu məsələyə toxundunuz. Mən fürsətdən istifadə edirəm, bu Kanal 13-ün efirindən Azərbaycan rəhbərliyinə iki məsələ ilə əlaqədar müraciət edirəm. Bu, sırf ordu ilə bağlı olduğuna görə. Çox təəssüflər olsun ki, hələ də, yəni bunu səfərbərlik və hərbi xidmətdə çağırış üzrə dövlət xidmətini rəhbərliyi eləməlidir. Təkcə elə 4 dəfə çağırış keçirməklə işini bitən hesab etməməlidir Arzu Rəhimov və onun mavinləri və tabeliyində olan şəxslər. Onlar rəsmi şəkildə, çünki əskər və çavuşlara, yəni onlar müharibə veteranı adı, yəni bilavasitə onlara aiddir. Onlar müraciət eləməlidirlər instansiya üzrə. İndi şükürlər olsun ki, artıq Prezident Administrasiyasının yeni hərbi şöbəsi General Polkovnik Məhrəm Əliyev, yəni artıq o şöbədə fəaliyyətə başlayıb, Məhrəm Əlimə müraciət eləməlidirlər və 2020-ci ildə bu məsələ öz həllini tapmalıdır. Baxın, görün, 2016-cı ilin aprel döyüşlərində, biz onu döyüş deyirik, ümumi anlayışdır. Bayaqlar dedim ki, yəni qısa epizod olub, fərq eləməz. Biz onu döyüş götürürük də. Çünki hər bir zabitə, hər bir gizirə, hər bir əskərə fərdi yanaşma olmalıdır. Mən hesab edirəm ki, bu məsələlə bağlanmayayım. Siz onu deyirsiniz, Allah rəhmət eləsin, Raqib Orucovu, Vüqar Yusubovdu, Murad Mirzəyevdi, sonra Mühit Orucovdu, sonra Savalan, onlarla qardaşlarımız var, Allah cəmi ölənləri rəhmət eləsin. Mən sağ qalanları deyirəm, düşmənin bir neçə tankını məhv etmiş bizim igidimiz var. Yəni, onu Azərbaycan mətbuatı Azərbaycana tanıtmalıdır. Mayor rütbəlidir, hal-hazırda Bərdə Hərbi Birləşməsində xidmət edib. Bu düşmənə qan otdurub, bir neçə tankını məhv edib. Sadəcə, bəstəboy çox belə yaraşıqlı bir zabitdir. Familiyası M hərfi ilə başlayır. Ola bilsin, yəni düzgün deməyim, mən ona görə... Mən demək istəyirəm ki, siz Raqib Orucovu deyirsiniz. Mən inanıram ki, zamanı, vaxtı gələcək bu məsələlərə inşallah bir də... Belə deyirik, kökündən yanaşılacaq və kökündən bu məsələlərə baxılacaq. Yenə də deyirəm ki, istəmirəm ki, bugünün problemlərin sonraya saxlayıq. Bilirsiniz, yetərincə 90-cı ildə olan problemlər 2019-cu ilə qədər gəldi. Bilirsiniz, deyir, qurunun oduna yaş da yanır, yaşın hesabına, deyir, quru da yanır, belə də bir kobud deyim var.
mən istəyirəm ki, problemlər, bugünün problemləri bugün həll olunmalıdır. Ən uzağı sabah həll olunmalıdır. O qaldıqca daha da böyüyür. Mən son vaxtlarda belə bir tendensiya müşahidə olunur ki, Ermənistan tərəfi daha çox hərbi ritorika dilində danışır, Azərbaycan tərəfi isə susqunluq nümayiş etdirir. Bu sizcə bu nə ilə bağlıdır? Rusiya faktorudur. Biraz qəribə səslənəcək. Biz bilirik ki, mən bunu dünən də səsləndirdim ki, insan resursu baxımından Azərbaycan Ermənistandan qat-qat üstündür. Hətta 3 dəfə də belə gedir. Orada 3 milyondur, bizdə artıq 10 milyondur. Hərbi güc baxımından bizdə yəni 6 rəqəmli belə deyək də şəxsiyyətdir. Onlarda isə 5 rəqəmli, yəni belə götürəndə. Büdcə həmçinin, nə bilim nə, sadəcə olaraq Cənubi Qafqaz özünü SSR-nin varisi sayan, mən bunu açıq deyirəm, həmişə də demişəm. Rusiya sadəcə caynağını atıb Gürcüstanı itirib, 2049-cu ilə qədər Ermənistandadır, yəni o 102-ci baza Gümrük şəhərində. Azərbaycan uğrunda da Rusiya hələ də çarpışır. Azərbaycanı tam nəzarəti altına almaq istəyir. Amma mən sizə tam səmimi deyirəm, onu dəfələrlə kameraların qarşısında demişəm, 2016-cı ildə Rusiya Azərbaycanı xəyanət etdi. Aprel məsələlərində Rusiya xahiş elədi ki, Azərbaycan yəni döyüşləri başlamasın, genişləndirməsin. Rusiya Xarici İşlər Naziri Lavrov, Rusiya Müdafiə Naziri Sergey Şoygu, Rusiya Prezidentinin mətbuat katibi Dmitri Peskov və digərləri davamlı olaraq Azərbaycandan xahiş elədilər. Bunu bizim rəsmilər də etiraf elədilər, dilə gətirdilər ki, bizdən xahiş elədilər. Amma baxın, görün, üstündən artıq 4-cü ilə yaxınlaşırıq. 2020-ci ilin aprelində 4 il olacaq. 3 ildən artıqdır. Zərrə qədər məsələdə dönüş yoxdur. Əksinə, ermənilər biraz da qudurublar. Paşinyanın o başından yekə bəyanatları, onun müdafiə naziri Tanayanın hədələyici. İndi, hətta indi bilirsiniz necədir? Xanımları belə deyir, arası qeyrətə gəlib Azərbaycana belə deyir də, hansısa bir fikirlər səsləndirlər. Yenə də deyirəm ki, bu məsələnin başında duran Rusiya faktorudur. Bizdə xoşlamırlar, bilirsiniz. Hətta mən dünən orada deyəndə də, deyəndə ki, Ukraynanın başına 2014-cü ilə gətirilənlər, 1988-ci ilin axırından, belə deyildi, bugünə qədər, yəni biz bilirik ki, Ermənistan kim idi ki, ona havadarlıq eləyən Rusiya və bugün də BMT Təhlükəsizlik Şurasının 4 məlum qətnaməsi haqqında danışmayan 3 həmsədirdir. Baxın, görün, Bratislavada 3 saat bizim üzvüstəm Xarici İşlər Naziri ilə Ermənistanın Xarici İşlər Naziri danışdı. Həyatsızlığın dərəcəsinə baxın ki, Ermənistanın Xarici İşlər Naziri deyir ki, Azərbaycan Dağlıq Qarabağı işğal eləyib. Baxın, görün, iş hansı həddə çatıb, deyir, oğru elə qışqırdı ki, doğrunun bağrı yarıldı. Yəni, artıq onlar bilsin, cızılığından çıxırlar. Onlara da kart blanşı verən rəsmi Moskvadır. Biz bilirik ki, rəsmi Moskvanın istəyi olsaydı o münaqişənin birisi əsas oyunçu, yəni Dağlıq Qarabağ məsələsində əsas oyunçu Rusiyadır. Rusiya Azərbaycanı hələlik çəkindirir. Bir sıra məsələlər var, siyasi, iqtisadi və digər məsələlər var. Amma mən hesab edirəm ki, bu da sonsuzluğa qədər davam eləyə bilməz. Özünüz bilirsiniz ki, yəni bunu açıq demək lazımdır, çəkinmək lazım deyil. Yəni, əgər bu qadalı Qarabağ məsələsi bir qədər də uzansa, Azərbaycanın özü içərisində çox böyük narazılıqlar və belə deyək, etirazlar ola bilər. Bunun üçün çox da böyük bir akademik savada malik olmaq lazım deyil. Ona görə də Azərbaycan siyasi hərbi rəhbərlik daha çox marağında olmalıdır və də mən hesab edirəm marağındadırlar ki, bu məsələdə bilirsiniz nə, bir tərpəniş olsun. Bilirsiniz, çevir tatı vur tatı, çevir tatı vur tatı, nə qədər olar bu danışılar burası? Ermənistana sərf eləyir. Baxın, görün, deməli, Zöhrə Bunaçakanı indi həyatsızcasına deyir ki, Dağlıq Qarabağ danışılar prosesinə qoşulmalıdır. Bunların bilirsiniz necədir? Bunlar eyfariyadadırlar. Deməli, Dağlıq Qarabağ burada qalıb, bunlar vurub gedib Amerikada, Viyanada, nə bilim, harada görüşürlər, saatlarla oturub orada belə Dağlıq Qarabağ ayaq-ayaq üstə aşırdı, bir dənə qəlyanları çatmır, bir də spirtli içkiləri çatışmır da, belə baxanda. Siz o səhnələri, o video görüntüləri, foto görüntüləri görəndə, güya bunlar, belə deyək də, hansısa bir əzabı, faciəni həll eləməyə gəldi. Amma baxırsan, özlərindən nə qədər... Özü çox maraqlıdır, bir şey deyim, hörmətli tamaşaçılar da qoy, mənim bağışlasınlar. Bu ATƏT-in Minsk qrupunun həmsədirləri vəzifədə olanda bir simada olurlar. Vəzifədən gedən kimi simaları dəyişir. Rusiyalı həmsədir Vladimir Kazimirov, Amerikalı həmsədir Matthew Braza, nə bilim, Bratke, nə bilim kimlər, Bernard Fassier, Fransızı və digərləri, adlarını çəkmədik. Bunlar, deməli, həmsədir olanda, belə deyək də, elə bir ki, quru bəy kimi otururdular kameralar qarşısında, susurdular. Həmsədirlidən gedən kimi
Gəh başlayırlar Azərbaycanı hədələməyə, gəh başlayırlar Azərbaycana belə deyə də ağıl verməyə, dırnaq arası ağıl verməyə, gəh başlayırlar belə deyə müəyyən məqamlarda Ermənistanı sancmağa. Belə diplomatiya olmur. Mən başa düşürəm, diplomatiya biraz becdiyidir, tamam başqa sahədir. Amma biz burada insan tarihindən söhbət gedir. Burada milyonlarla insanın tarihindən söhbət gedir. Dağlıq Qarabağ münaqişəsi tezliklə həllini tapmalıdır. Tapmasa mən yenə deyim bir region, deyirəm, baxın, görün Sırağın Bratislavada ATƏT-in hazırki sədri Lajçik, yəni Slovakiyanın xarici işlər naziri deyir ki, hər an burada partlayış baş verə bilər. Biz də bunu deyirik də. 2016-cı ildə necə oldu? Anidən, yəni aləm qarışdı bir-birinə. Bugün də yenə də deyirəm ki, əgər məsələdə dönüş olmayacaqsa, bir dənə knopkanın basılmağı ilə aləm qarışacaq, heç onda nə rəsmi Moskva heç nə elə bilməyəcək, nə Vaşington heç nə elə bilməyəcək. Bəzən bilirsiniz, biz Moskva, Vaşington faktorunu biz çox şişirdirik. Tam səmimi bunu demək istəyirəm ki, mən başa düşürəm ki, siyasi amillər var, siyasi rıçaqlar var, amma biz bundan çəkinməməliyik. Biz Azərbaycanın milli maraqlarını necə lazımdır qorumalıyıq, bir xalq olaraq. Milli Allah Taala bizə hər şeyi verib, yeraltı, yerüstü sərvətlər də verib, bizə qeyrət də verib, sadəcə biz ondan yetərincə istifadə eləməliyik.